Fərqi yoxdur o tayla bu tayın, o tayın xəlqi həman bizdir elə. Nə Bakı, nə Naxçıvan, nə Qarabağ, onların hamısı Təbrizdir elə. Düzdür sərhəd qoyulubdur arada, eli eldən ayırıb astarada, çəkələr bağışımızı gərdarada bir elix, ağzər elimizdir elə. Kəs deyənməz elimiz fərqlidir, söyləyənməz dilimiz fərqlidir, kim desə məhvilimiz fərqlidir, bil ki ölmək ona caizdir elə. Bir canıq cismidir ki ayrı yaşır, el qəmin sinədə bir candı daşır, ruh bu taydan o taya daimaşır, şovqumuz görməyə Ləbrizdir elə. Qaydamız sünnətimiz birdi bizim, dilimiz söhbətimiz birdi bizim, elimiz ümmətimiz birdi bizim, payız orada bizə payızdır elə. Çalaşıq sağızıvı gəl bir haraya, Raminin şiirini göndər o taya, orada ki səs verən oldu bu haya, denə bu şiiri yazan sizdir elə. Mən Arazın adı ilə çox zamandır tanışam. Ən kiçik yaşlarımda onu ravanlamışam. Qoca babam nə vaxtkən boğazım ağrıyardı, Araz keçmişəm deyə boğazımı sığardı. Soruşardım, ay baba, Araz nədir keçmisən? Nə kimi şeydir o ki, suyundan da içmisən? Sualımdan babamın yaşarardı gözləri, üzünün çinlərində bəllənərdi kədəri. Sonra da qardaşımın adını qoydular Araz, lakin onda da mənə aydın olmadı buraz. Bir gün Araz beşikdə yatıb yırğanan zaman, bu sözləri dinlədim anamın laylasından, Arazı ayırdılar, qumunan doyurdular, mən səndən ayrılmazdım, zülmünə ayırdılar. İki qardaş arasından su keçməzdi, bizə belə söyləmişdi babalarımız. Araz gəldi, elə keçdi, belə keçdi, ayrı saldı, itilmişdi balalarımız. İki yerə bölməsəydi o bir canı, öz suyunu al qanına boyatmazdı. Bəlkə yub aparsaydı bir ustağını, bu ayrılıq tel ticarını boyatmazdı. Düşmən çayda, Gülüstan da bəhanədir. Mən günahı Araz boyda çayda gördüm. Hey boylandım məhdirlərin arasından, sevincimi yuxularda ayda gördüm. Zaman keçdi, il dəyişdi, Araz yenə öz sözünü dəyişmədi. Yüz illərlə ayrı düşən qardaş, bacı, son mənzilə köçəndə də görüşmədi. Allah o günü qismət eləsin ki, Təbrizimiz, Ərdəbilimiz, Urmiyamız, bütün bir Azərbaycanımız olsun. Teyranda bizim Azəri türkümüz, Məhəmməd qardaşımız. Neçə gündür bizim üçün çox əziyyət çəkir. Allah təala Məhəmmədin var eləsin. Amin Allah. Məhəmməddən Azərbaycana salamlar, Heykəl Eloğlu'dan Azərbaycana salamlar.